Gəldi qoşulsun. Deyir ki, naşükür olmayın. Deyir, naşükür olmayın, deyir bu günümüz. Sən mənlə danışsın. Xahiş eləməyin. Ay, Samirə xanım, xoş gəldiniz. Salam, Buyur. sən Danış indi bir mənlə. dəqiqə, sən bir səs eləmə, mən danışıram canlı yəsi ilə. Bircə dəqiqə imkan ver, sözümü deyim ona. Sən mənlə danış. Sən niyə onunla danışırsan? Mən mənlə niyə həmişə sənin danışmırsan? canlına qoşuluram. Sən həmişə canlına qoşuluram. Xeyr, mən sənin tərəfin- mən xahiş eləmişəm səni qoşub. Demişəm ki, Qardaş, bir tərbiyə sən mənlə danış. Məncə durasan sözümüzü də, bir imkan ver də, nə Yox, oldu? qoymayacağam. Çünki İmkan mənim ver, sözüm sözümü çoxdur deyim burada. mən. Nə söz deyəcəksən? Tərifləməyə gəlmisən buranı. Ay canım, Nəyi tərifləyəcəksən? Tərbiyəsiz sənsən, sənin evindəkidir tərbiyə. Mən tərbiyəsiz Ay, demirəm. Deyirəm təhqir eləməyin, tərifləməyə bir dəqiqə. gəlmisən buranı. Samirə xanım, bir dəqiqə zəhmət olmasa təhqir eləməyin. İmkan ver sözümü deyim. Təhqirə keçməyin. Bircə Buyur, dəqiqə Kim təhqir qulaq eləyir as, qadın. bunu? O özü danışır bu Yo, tərbiyəsiz. yo, yo. Təhqir eləyir. Samirə xanımı deyirəm. Mən deyirəm təhqir eləməyin də cəmaatın ailəsinə qarşı təhqir eləməyin ay Samirə Mən xanım. demişəm ki, Yox, ay, mən dedim ki, tərifləməyə gəlmisənsə, Durmalıyam. Niyə görə?